Bugün İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzi İslam Təhsil, Elm və Mədəniyyət Təşkilatı ilə birgə rəqəmsal ticarət qovşağının 2-ci beynəlxalq konfransı elektron və mobil rezidentlik proqramının açılış mərasimini keçirib. Konfransda dünya tarixində ilk dəfə olaraq qeyri-rezidentə mobil imza, asan imza təqdim olunub. Konfransı giriş nitqi ilə açan İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktoru Vüsal Qasımlı deyib ki, qlobal iqtisadiyyatın gələcəyini texnologiyanın insan həyatına nüfuzu, pulun təkamülü, sərvətlərin bölünməsi, yeni iqtisadi hərəkət verici mühərriklərin işə düşməsi, yaşıl iqtisadiyyat, insanların paylanma coğrafiyası və ticarət paradoksu kimi amillər müəyyənləşdirir. Bugünləri biz rəqəmsal ticarət qovşağı vasitəsilə dünyada ilk dəfə mobil rezidentlik təqdim etmişik. Mobil rezidentlik İSESCO-nun baş katibi Dr. Abdüləzizə təqdim olundu və eyni zamanda Azərbaycan dünyada ikinci dəfə elektron rezidentliyi təqdim etdi. Elektron rezidentlik Avropa İttifaqının Azərbaycandakı səfiri cənab Yankauskasa təqdim olundu və beləliklə Azərbaycan innovativ iqtisadiyyat istiqamətində çox böyük bir uğra imza atdı və bu uğrun müəllifi möhtərəm cənab prezident İlham Əliyevdir. Çünki məhz onun tapşırıqları, verdiyi istiqamətlər əsasında Azərbaycan dünyada ilk olaraq rəqəmsal ticarət qovşağı, ilk olaraq mobil rezidentlik və ilk olaraq elektron rezidentlik təqdim edir. Sonra İSESCO-nun baş direktoru Əbdüləziz bin Osman Əl-Tüveycri danışıb. O, İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzi ilə Azərbaycanın rəqəmsal ticarət qovşağı kimi mövqeyinin tanınmasına dair anlaşma memorandumu xatırladaraq bildirib ki, Azərbaycan bir çox aspektlər, o cümlədən texnoloji baxımdan qərblə şərqi birləşdirən məkandır. Azərbaycan İSESCO-nun aktiv üzvlərindəndir. Azərbaycanın elektron xidmətlərlə bağlı uğurlu addım attığını deyən baş direktor söyləyib ki, Azərbaycanda bir gündə şirkət qeydiyyatdan keçirmək, elektron şəkildə işə götürmək, bir sıra xidmətlər elektron şəkildə həyata keçirilir ki, bu çox mühümdür. Avropa İttifaqının Azərbaycandakı nümayəndəliyinin rəhbəri səfir Kestutis Jankauskas bildirib ki, Avropa İttifaqı ilə Azərbaycan arasında ticarət dövriyyəsi artır və ümid edirik ki, bu gələcəkdə daha da artacaq. Səfir bugün təqdimatı həyata keçirilən mobil rezidentliyin mühüm əhəmiyyətə malik olduğunu vurğulayıb. Gələcəyin layihəsi olduğunu deyib. Daha sonra tədbirdə Azərbaycanın rəqəmsal ticarət qovşağının meneceri Nicat Əsədli video çağ vasitəsilə elektron və mobil rezidentliyin əsas mahiyyəti, üstünlükləri və imkanları barədə iştirakçıları məlumatlandırıb. Proqramın ümumi ideyası ondan ibarətdir ki, elektron və mobil rezidentlər Azərbaycana gəlmədən bu özlərini identikləşdirə bilə, Azərbaycanın rəqəmsal vətəndaşlığını belə desək, əldə edirlər və Azərbaycanda təqdim olunan bütün elektron xidmətlərdən Azərbaycana gəlmədən, heç bir miqrasiyadan keçmədən əldə edə bilirlər. Bununla yanaşı onlar Azərbaycanda yeni şirkət qeydiyyatı apara bilirlər, müxtəlif ödənişlər həyata keçirə bilirlər, müxtəlif elektron sənəd dövriyyəsi, həmin sənədlərin təsdiq olunması, elektron imzalanması, bununla yanaşı bütün vergilərin onlayn ödənişi və bura bir çox digər xidmətləri əlavə etmək olar. Qeyd edək ki, qeyri-rezidentlərə elektron imza sertifikatı, həmçinin elektron və mobil rezidentlik Prezident İlham Əliyevin 2007-ci il 12 sentyabr tarixli fərmanı ilə təsdiq edilmiş Azərbaycan Respublikasının diplomatik nümayəndəlikləri və konsulluqları vasitəsilə qeyri-rezidentlərə elektron imza sertifikatının verilməsi qaydasına əsasən təqdim edilir. Jalə Bayramlı, Nailə Məhərrəmova, Cəlil Rəcəbli, Səs TV.